Adət etdiyimiz kimi bayram öncəsi bazarlarda bəzi məhsulların qiyməti qalxır. Xüsusilə də heyvan ətinin qalxan qiyməti fonunda quş ətinə olan tələbat buna təsir eləyir. Satıcılarla alıcılar arasında qiymətlə bağlı fikir ayrılığının olduğu bazardan əməkdaşımız Elton Cabbarlı danışacaq. İstər yeni il, istər Novruz, istərsə də digər bayramlar olsun. Bir qayda olaraq bazarlara çıxarılan bəzi kənd təsərrüfatı məhsullarının qiymətindəki artıma artıq adət etmişik. Heyvan və quş əti də bu baxımdan istisna olunmur. Kiloqramının qiyməti 910 manat arasında. Quş əti ilə əvəzləmək istəsə də ev quşlarının bahalaşması müşahidə edilir. Respublikamızda dünyada olduğu kimi bugün quşçuluq çox intensiv şəkildə inkişaf edib və hətta böyük iri quşçuluq fabriklərindən yanaşı həyətyan təsərrüfatlarda da quşlar yetişdirilir və bu gün demək olar ki, respublikamızda quş əti, yəni ki, tam təminatı əhalinin olan tələbatını ödəyir. Bu fikirlə satıcılar razılaşmasa da dolayısıyla etiraf edirlər ki, artıma təsir edən səbəblər var. Bu isə alıcılıq qüvvəsinə təsir edən amildir. Baha alırıq yemi, ona görə də satdığımızın heç bir xeyri yoxdur. Əlacsızlıqdan satırıq. 20-yə deyirəm, dədi alan olsa inərəm də. Qaz 15 manat. 600 dənə. 20 manat. Qiymətdə nə qədər fərq edir təbəlçiklərdən? Valla fərqi zadı yoxdur, heç alıcı da yoxdur. Alıcılar isə əksini düşünür, qiymətlərdə artımın olduğunu deyirlər. Bayramlıq eləmək olmur, bahçılıqdır. Yəni qiymətin maraqlanmışsınız? Yelək qaz, sündürüş qaz, töyük hamısı. Göz qabağında damsı, hündüşka 30 manı, 40 manı, 50 manı. Qiymət artımını ekspertlər qısa müddətli hesab etsə də, bunun bayrama qədər necə olacağını alıcı və satıcı arasındakı sövdələşmə həll edəcək. Elton Cabbarlı, Ceyhun Elbursoğlu, Gəncə.